Salam dostlar, biz meta teqlər üzrə növbəti dərsimizə başlayırıq. Bu dəfə biz name qrupunu öyrənəcəyik. Keçən dərsimizdə biz artıq HTTP EQ qrupuna aid olan bütün meta elementləri öyrəndik. İndi isə name atributunu öyrənəcəyik. Name atributu da HTTP EQ atributu kimi sənəd haqqında xidməti informasiya təşkil edir. Lakin onda başqa xarakterli informasiya qeyd edilir. Məsələn, hal-hazırda gördüyünüz nümunədə sənədin məzmunu və müəllifi haqqında məlumat verilir. Bu məlumat browserin emalına heç bir təsir etmir, lakin axtarış sistemlərinə lazımi məlumat verilir. HTTP EQIF browserlərə aid olan meta tagləri qeyd edir. Name isə axtarış sistemlərinə, yəni Payscaviclərə, Google-a, Yandex-a lazım olan məlumatları verilir. Gördüyünüz bu nümunədə, author nümunəsində adından da gördüyünüz kimi author, yəni müəllif qeyd olunur. Və kontentdə müəllifin kim olduğu. Yəni bir növ həmin bu saytın müəllifi, yəni onu yaradan haqqında məlumat verirsiniz. Və yaxud da bu sayt kimin üçün yaranıb, kim üçün istifadə olunur. Bu cür müəlliflik məlumatlarını qeyd edə bilərsiniz. Tutaq ki, indi bu kodlaşmada göstərir ki, müəllif Əfqanoğludur. Həmçinin ola bilər ki, bu hər hansı bir şəxs yox, başqa bir şirkət olsun. İndi tutaq ki, onlayn kurs .az yazaq. Düzdür, bu şirkət deyil, sadəcə olaraq misal üçün, nümunə üçün göstərəm sizə. O zaman burada şirkət olduqda, burada artıq author yazmaq düzgün deyil. Yəni, müəllif deyil. Şirkət müəllif ola bilməz. Hər hansı bir şəxs, fiziki şəxs müəllif ola bilər. Tutaq ki, burada ad familiya qeyd edəcəksinizsə, onda həmin bu author elementindən, parametrindən istifadə edirsiniz. Xeyr, əgər şirkət qeyd olunursa, o zaman author-ın əvəzinə copyright qeyd edilir. Gördüyünüz kimi, artıq yəni müəllif sayt hansı şirkətə məxsusdursa, tutaq onlayn kurs.az şirkəti, o zaman copyright qeyd olunur. Author deyil. Author olanda gördüyünüz kimi burada ad, soyad qeyd olunmalıdır. Amma mahiyyətcə ikisi də eyni şeydir. Yəni fərqi yoxdur. Sadəcə olaraq şəxs adı qeyd edildikdə author yazılır, şirkətin adı qeyd edildikdə copyright yazılır. Burada həmçinin content parametrində verilənin dilini də qeyd etmək olar. Bunun üçün lang atributu istifadə olunur. Yəni, bunu artıq siz özünüzə bilirsiniz. İndi isə keçək növbəti meta elementinə, yəni name qrupuna aid olan digər bir meta elementə. Bu, description. Məzmunda isə siz istənilən bir mətn qeyd edə bilərsiniz. Yəni, fərqi yoxdur. Nə istəyirsiniz, yaza bilərsiniz. İndi açıqlayacağım nəyə görə bu belə. Description, yəni gördüyünüz kimi izah eləyir. Əks etdirir. Bunu daha aydın görməyiniz üçün, başa düşməyiniz üçün hər hansı bir Payscaviclə açaq, yəni Google-ı açaq elə. Və burada, məsəl üçün, istifadəçi Google vasitəsilə hansısa saytı və yaxud hansısa informasiya axtarır. Tutaq elə bura öz saytımızı yazaq, onlinekurs.az. Və gördüyünüz kimi, axtarışın nəticəsi olaraq Google bizə 333 min nəticə qeyd etdi. Yəni, görürsünüz, burada bir çox səhifələrdə həmin nəticələr qeyd olunur. Və description elementi. Gördüyünüz kimi, onlinekurs.az linki göstərir, aşağıda yaşıl saytın öz URL-sini göstərir və onun altında qeyd olunan. Bu qeyd olunan məhz həmin o description-ın məzmununda qeyd olunan mətn əksi olunur. Yəni, mən saytda, bu indi görək hansı səhifə, bu əsas baş səhifədir. Baş səhifənin, yəni index səhifənin description-ında mən bu mətni qeyd eləmişim. Həmin bu mətndə description elementi vasitəsilə axtarış zamanı istifadəçi axtarış verərkən aşağıda əks olunan yazını elə bil Google özü interfeysində əks etdirir. Gördüyünüz kimi burada tam başqa description qeyd olunur. Bu başqa bir səhifədir. Gördüyünüz kimi description parametri sənədin təsvirini verir. Və bu hissədə yazılacaq mətn sizin səhifənin təsviri kimi axtarış sisteminin nəticələri əks olunanda çıxış edəcəkdir. Bunun dolğun yazılması vacibdir. Belə ki istifadəçi bu mətn hesabına sizin səhifənin ona faydalı olub-olmadığı haqqında qərar verəcəkdir. Bu, ən geniş istifadə olunan tagdir. Belə ki, demək olar ki, bütün Payscaviclər indeksasiya zamanı bu tagi nəzərə alırlar. Bu tag saytın rastqurtqası üçün də çox vacib taglərdəndir. Ümumiyyətlə, gəlin, indeksasiya nədir onu deyim. Mən hər dəfə bu sözü işlədirəm. Ola bilər, indi sizin aranızda bunun nə olduğunu bilməyənlər də var. İndeksləşdirmə, yəni, adicə Google-ın özünün botu vardır. Bir çox sayda botları vardır, bir çox sayda robotları vardır, hansı ki bu robotlar müxtəlif sintaksis əsasında işləyirlər. Və onlar hər bir sayta, yəni hörümçək torunda olan bütün saytlara girirlər və orada indeksləşməni aparırlar. Tutaq ki, biz burada onlinekurs.az yazdıq. Bu onlinekurs.az yazdıqda həmin bu botlar,
indeksləşməni aparır, qeyd olunan istifadəçi qeyd edilən sözə uyğun olaraq search verir. Həmin o axtarışa da əsasən lazım olan sorğuları çıxardır. Həmin bunların çıxardılmasının da səbəbkarı məhz həmin botlardır. Həmin botlar da məhz indeksləşdirmə vasitəsilə, yəni hər bir sayta girirlər, onun saytdakı mətnləri və yaxud da ki, meta teqlərdə olan yazılar, xüsusən də description, həmçinin əsas da keywords parametrlərini, description parametrlərinin, yəni contentində, məzmunda yazılan sözləri indeksləşdirirlər. Yəni indeksləşdirmək deyəndə mən bunu nəzərdə tuturam. İndeksləşdirmə botların, müxtəlif axtarış saytlarının, botlarının sizin saytınıza, ümumiyyətlə bütün saytlara girib, həmin oradakı mətnləri indeksləşdirir. Həmçinin əsas da fikir verir meta teqlərə, yəni sırf PyScript-lər üçün name qrupuna daxil olan meta teqlərə və oradan həmin o indeksləşdirmə işini aparır. Və bundan sonra istifadəçi inputda sorğu verərkən, həmin o indeksləşdirilmiş sözlər istifadəçi üçün nəticəni çıxardır. Yəni, indeksləşdirmə budur. Və əlbəttə ki, indeksləşdirmə çox mühüm amildir. Sayt yaradırsınızsa, əlbəttə ki, bütün saytları hər kəs əzbərdən bilmir. Sadəcə olaraq 5-10 dənə populyar saytlar vardır ki, hamı onları əzbər bilir, heç Google-da onu axtarmadan, axtarış eləmədən həmin o sayta daxil olurlar. Lakin bildiyimiz kimi istifadəçilərin çoxu Google-dan istifadə edir və əlbəttə ki, bacardığınız qədər tək Google-da yox, Yandex və digər axtarış saytlarında indeksləşdirməni aparılması üçün, yəni meta teqlərdən istifadə eləməlisiniz və həmin bu axtarış saytlarını, botlarını sizin web səhifəni tamamilə indeksləşdirməsi üçün hər cür elementlərdən istifadə eləməyiniz məsləhətdir. Və meta elementlərin name qrupuna daxil olan teqlər hamısı bu xidməti, funksiyanı yerinə yetirir. Ona görə də bu cür, ona görə də meta teqlərə ciddi yanaşın, çünki bunlar çox vacib elementlərdir. Mən deyərdim ki, name daha vacibdir, çünki PyScript-lər onları axtarış sistemində istifadəçinin təqdim edilməsinə böyük köməklər göstərir. Digər vacib meta elementinə baxaq. Bu, bayaq dediyim kimi, keywords parametridir. Bu da name qrupuna aid olan çox vacib elementlərdən biridir. Onun məzmununda isə nə yazırsınız? Tutaq ki, onlayn kursa uyğun olaraq biz yazmalıyıq kurs və hər bir axtarış sözü virgül işarəsinə bir-birindən ayrılır. Tutaq ki, yazaq HTML. Yəni, bu cür kurs yazdıqda və yaxud da HTML yazdıqda avtomatik həmin PyScript-lər bu məzmunu qeyd edir və ola bilsin, demirəm, birinci səhifənin lap birincisinə, ən birinci linkinə gətirib çıxardacaq, amma hər halda çıxır. Ola bilər, birinci səhifədə çıxmasın, lap 100-cü səhifədə çıxsın, yəni çıxmağı, çıxacağı 100%-dir. Əgər əlbəttə ki, Google və yaxud da digər axtarış sistemləri sizin müəyyən səbəblərə görə ignor eləməyibsə, o zaman bunlar çıxacaqdır. Və burada bu elementlər, yəni keywords-ün məzmununda, məzmun qeyd edirsinizsə, o məzmun, yəni istifadəçinin yazdığı məzmundur. Yəni, tutaq, istifadəçi girir Google-da, kurs yazırsa, bu artıq indeksləşmədə nəzərə alır. Yəni, məzmunu qeyd edərkən siz yazmalısınız. Keywords, yəni açar sözlər. İstifadəçi əgər kurs sözü yazarsa çıxsın, mənim səhifəm çıxsın. İstifadəçi əgər HTML yazarsa, mənim səhifəm çıxsın. Yəni, bu kimi göstərişlər verirlər. Yəni, primitiv başa salıram ki, bu keywordsun nə olduğunu biləsiniz. Yəni, keyword səhifədə istifadə olunan açar sözlər qurur. Bu sözlər əsasında da axtarış sistemləri axtarış əməliyyatını həyata keçirirlər. Həmçinin siz burada lang atributundan da istifadə edə bilərsiniz, əlbəttə məzmun hissəsində. Və burada tutaq ki, az yaza. Yəni, Azərbaycan dilində yazılırsa, kurs, HTML yazılırsa, bu çıxır. Həmçinin, onu da qeyd edeyim ki, keywords elementini verərkən, əgər sizin saytınız ola bilsin ki, sırf azərbaycanlılar üçün nəzərdə tutulmuyor, beynəlmilən bir saytdır, hamı tərəfindən istifadə olunur. O zaman siz burada müxtəlif dillərdə də keywords-ü versəniz, daha məsləhətdir, daha uyğundur. Əlbəttə, bu zaman həmin dilə uyğun yazmalısınız. Tutaq ki, kursu yazırsınız, HTML yazırsınız və yaxud da ki, indi tutaq ki, bura yazaq pulsuz, pulsuz da yazsanız, avtomatik olaraq burada free yazmalısınız və yaxud da for free yazılır. Yəni, bu cür açar sözlər verirsiniz. Yəni, gördüyünüz kimi, açar sözlər ardıcıl olaraq aralarında virgül işarəsi buraxılmaqla yazılır. Yenə də bu tek PyScript-lər tərəfindən nəzərə alınır. Lakin bir sözlə deyim, ümumiyyətlə PyScript-lərin necə işlədikləri, yəni botların, robotların necə işlədikləri, istəyir Google şirkətində olsun, istəyir Rambler-də olsun, istəyir Yandex-də olsun, fərqi yoxdur. Yəni, onların sintaksinin tam necə işlədiyi bəlli deyil və onlar daim tez-tez dəyişdirirlər.
öz sintaksislərini. Və bir çoxları deyir ki, keywords Google-da və Rambler-də bu tək nəzərə alınmır, yəni işləmir. Və onun ümumiyyətlə keywords-ün və yaxud da ki, description-in yazılmağı Payskavik sistemdə, yəni indeksasiyada heç bir əhəmiyyəti yoxdur. Yəni bu cür sözlər çox deyilir, çox rast gəlinir ki, və bir çox webmasterlər də bunun üzərində durur ki, bəli, Google bunları ignore edir. Google ümumiyyətlə onlara fikir vermir. Google onları axtarış indeksasiyasını aparmır. Lakin sizə nəzərinizə çatdırım ki, nə də deyilsə, bu bir sətirlik sözün yazılmağı bir o qədər də sizin, yəni, heç bir meşatçılığı yoxdur məncə. Həmçinin də onu da qeyd edeyim ki, Google-da nəzərə alır bunu, Rambler-də nəzərə alır bunu, bütün Payskaviklər bunu nəzərə alır. Yəni, name qrupunun yeganə işlənləsi parametri məhz keywords parametridir. Yəni, W3C konsorsiumunda, yəni heç onun özünün də informasiya portalında, yəni belə bir şeyə mən rast gəlməmişəm ki, deyilsin ki, keywords işləmir və yaxud da description işləmir. İnandırıram sizə, onlar işləyir, çox gözəl də işləyirlər. Sadəcə olaraq onu düzgün doldurmaq qaydası var. Bilirsiniz, indeksasiyada adicə Google-dan girən istifadəçi girirsə baş səhifədən elə girən kimi də X düyməsini basıb sizin səhifənizi tərk edirsə və bu dəfələrlə təkrarlanırsa, Google artıq bunu başa düşür və nəzərə alır ki, ola bilsin ki, keywords-də yanlışlıq olub və sadəcə olaraq saytın müəllifi özünə klik yığmaq üçün, yəni sayğacını artırmaq üçün, istifadəçilərin sayını artırmaq üçün, yəni baxın, günə ərzində mənə 1000 nəfər, 10.000 nəfər girir. Lakin məzmunda tam başqa bir şeydir. Yəni, Google bunu belə başa düşür və ignore eləyə bilər. Yəni, bu mənim öz müstəqil fikrimdir. Çünki yenə də deyirəm, Google öz sintaksisi barədə açıqlama vermir, bunu sirr olaraq saxlayır, tək Google yox, bütün axtarış sistemləri. Və ona görə də demək ki, keywords və yaxud da description işləmir, bu biraz absurd məsələdir. Ona görə də məsləhətim bu iki atributdan, description-dan və keywords-dan hər bir səhifənizdə istifadə edin. Çünki açar sözlərin, saytların axtarış sistemlərində səhifənin tapılmasında mühüm rolu var. Açar sözlər düzgün yazılmalıdır, qısa yazılmalıdır, konkret yazılmalıdır və ən əsası səhifənin ümumi məqsədini göstərməlidir. Yəni, tutaq ki, mən əgər Üzeyir Hacıbəyov haqqında axtarış verirəmsə və Üzeyir Hacıbəyov adı altında mənə, nə bilim, hansısa bir yersiz, bir səviyyəsiz bir müğənninin səhifəsi açılırsa, əlbəttə ilk baxışdan mən onu X düyməsini basaraq həmin səhifəni tərk edəcəm. Və Google da bunu başa düşür. Çünki tək mən elə deyirəm, mənim kimi bəlkə də gün ərzində 1000 nəfər, 10.000 nəfər elə vəziyyətə düşür və ilk səhifədən elə olaraq səhifəni tərk edirlər. Və o səhifədə heç üst-üstə saysan heç 5 saniyə, 10 saniyə qalmırlar. Əlbəttə Google bunları başa düşür və bu cəhətdən keywords elementini ignore eləyə bilər. Yəni bu cəhətdən mən razıyam. Ola bilər belə bir hal olsun. Amma ümumilikdə keywords və description-ı ignore etməyinə mən inanmıram. Yenə də hərənin öz fikri özündədir, çünki Google necə işlədiyini demir. Çünki yenə də deyirəm, necə işlədiyini desə də, dünya hörümçək torunda çox sayda lazımsız materialı lazımlı eləmək istəyən insanlar var. Yəni, mənim adiyyatı üzrə axtardığım bir məlumat çıxmırsa, əlbəttə ki, bu Google-a da öz mənfi təsirini göstərir. Yəni, insanlar artıq Google-da yazdım, adiyyatı olmayan bir şey çıxdı deyə, yəni, dolayısıyla olaraq bu qalır Google-ın boynunda. O baxımdan ola bilər ki, Google keywords-ləri və description-ı ignore eləsin və ümumiyyətlə sizin web səhifəni ignore eləsin. Sizin web səhifə haqqında yazılır, lakin axtarış verilir, lakin sizin web səhifəniz çıxmır. Tapılan saytların siyasında çıxmır. Bir dənə də məsləhətim, açar sözləri təkrar-təkrar yazmağa ehtiyac yox. Yəni, çox adam, məsəl üçün, HTML, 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 vergül, buraxa-buraxa bu sözləri yazır. Yəni, bunlar da Google hamısını ignore eləyir. Onu nəzərinizə çatdırın. Təkrar yazmaq düzgün deyil. Həmçinin ifadə və ya söz birləşməsi yazırsınızsa, bağlayıcı və yaxud da söz önü işlətməyin. Belə ki, onların heç bir əsası məntiqi olmur və yalnız yer tutulur. Çünki adətən axtarış robotları keyword parametrində verilən ilk 200-250 simvolu tanıyır, yadda saxlayır. Yəni, hal-hazırda gördüyünüz kimi kurs HTML pulsuz yazılıb. Burada 5, 10, 16 simvoldan istifadə olunub artıq. Bu 3 sözü 16 simvol istifadə olunub. Yəni, siz orada durub bütün kitabı oraya yazmağınızın heç bir əhəmiyyəti yoxdur. Payskaviklər, yəni axtarış robotları verilən, yəni bu keyword parametrinin məzmunda verilən cəmi 200-250 simvolu tanıyır. Onları yadda saxlayır. Qanallarını heç oxumur. Ona görə də, yəni yazarkən bundan sui-istifadə eləməyin. Yəni, sui-istifadə eləməyiniz, uzun-uzadı yazmanız. Əsas dolğun yazın, qısa yazın, konkret yazın, söz önlərindən istifadə eləməyin. Bax, görürsünüz, mən burada ingilis dilində for sözü, for free yazmışam. Əlbəttə, bu foru istifadə eləməyin.
Yəni ola bilər sizə gələ bilər ki, bu qrammatik cəhətdən səhvdir, amma yenə də deyirəm, bu artıq yer tutur. Çünki payız qavitlərini Google-da və yaxud da digər axtarış saytlarının, payız qavitlərinin botlarında artıq bu sintaksisində var. For-u indeksləşdirmə, and indeksləşdirmə, ya tutaq elə Azərbaycan sözləri olsun və ki, bu cür sözləri yəni yazmağın heç bir mənası yoxdur, heç biri də indeksləşdirilmir. Yəni, artıq yer tutursunuz. Onun əvəzinə başqa həmin o simvolları ekonomiya edib başqa bir açar söz yaza bilərsiniz. Həmçinin sözlərin ardıcıllığına da fikir verin. Sözlərin ardıcıllığı onların əhəmiyyətindən irəli gəlir. Tutaq ki, kurs sözü yazırsınızsa, yəni əsas bu söz əsas gedir. İkinci dərəcəli söz artıq HTML-dir, üçüncü dərəcəli söz pulsuzdur. Yəni ardıcıllığı da fikir verin ki, payız qavitlər robotların indeksləşdirmə zamanı qeydə aldığı ilk sözlərə də fikir verirlər və onu əsas götürürlər. Yəni bu cür xırdalıqlar çox cüzi xırda bir şeylərdir, lakin bunları çox gözəl qavramalısınız və bundan əlavə gözəl istifadə eləməlisiniz. Çünki sabahları hər hansı bir istifadəçi gəlib axtarış verəndə siz çalışmalısınız ki, həmin o axtarış sistemləri sizi heç olmasa birinci səhifəyə salsın. Heç olmasın. Çünki burada gördüyünüz kimi mən onlayn kurs nöqtə az verdim, amma görürsünüz burada 333 min dənə nəticə çıxdı ortalığa. Və ondan cəmi 3-ü mənimdir. İlk 3-ü mənimdir, qalanları mənimdir. Və gördüyünüz kimi burada neçə səhifələr çıxdı və əlbəttə ki, bu ondan irəli gəlir ki, burada müxtəlif həmin bu açar sözlərdə həmin o işlənilən sözlər axtarış sintaksisinə uyğun gəlir. Və bu səbəbdən də Google və digər axtarış saytları onları da növbəti səhifələrdə çıxardırlar. Ona görə də çalışın həmişə piki tutasınız, çalışın həmişə birinci olasınız, çalışın həmişə ən yuxarıda olasınız. Və bu baxımdan da çalışın həmişə keywords-ə diqqət edin, description-ə diqqət edin, çalışın Google və digər axtarış sistemləri tərəfindən ignore olunmayın. Çünki bir dəfə ignore olduğunuzsa artıq sizin səhifə ömürlük qara siyahıya düşür və Google artıq heç ora robotları indeksləşdirməyə də göndərmir. Bunu da nəzərinizə çatdırın. Saytınızın hər səhifəsinə eyni description, eyni keywords yazmaq da məsləhətdir. Yəni hər səhifəyə səhifənin mənzilini açan düzgün seçilmiş açar sözlər yerləşdirsəniz, bu sizin saytınızı daha da effektli edir. Hətta əgər səhifələrinizin tematikası eynidirsə, yenə də təkrarlanan açar sözlərdən istifadə etməyin. Onsuz da bunu bot bir dəfə indeksləşdirir, ikinci dəfə eyni sözə rast gəldikdə artıq indeksləşdirməyin. Sadəcə olaraq üstündən keçir. Yəni özünüzə əziyyət verməyin, eyni sözləri yazıb Google-ı qıcıqlandırmayın, ignora atmasın sizi. Yəni bu cür hallara fikir verin. Çünki onların tematikası müəyyən sintaksislə işləyir. Hansı ki o sintaksis də bu cür xırda səhvlərə görə sizin səhifəni ignor eləyə bilər. Bir də ki unutmayın ki indi axtarış sistemləri yalnız açar sözlərlə yox, səhifə üzrə də axtarış aparırlar. Yəni sırf bu keywords-ə yazılanları yazsam mənə axtarışda çıxır, digər sözlər mənə əhəmiyyətli deyil. Xeyr. Adicə body tag-in daxilində yazılan, body container-in içərisində yazılan başlıqlardır, parametrlərdir, seçilmiş sözlərdir, məsəl üçün kursivlə yazılandı, boldla yazılandı. Bu cür sözləri və yaxud da altdan xətt çəkilən sözlərdir. Bunlara yəni fikir verin. Yəni müasir botlar, axtarış sistemləri, müasir tematika bunlara fikir verir və həmin o sözləri axtarış zamanı istifadə edirlər. Və bu səbəbdən də səhifələri yaradarkən və ya açar sözləri yaradarkən açar sözlərin səhifədəki mətnlərə də uyğun olmasına diqqət yetirin. Bu zaman sizin səhifə axtarış nəticələrində daha ön yerlərdə ola bilər. Tutaq ki, burada biz axtarış keywords-də kurs yazmışıq, HTML yazmışıq, pulsuz yazmışıqsa, çalışın bu sözləri həmin o səhifədə bir neçə dəfə təkrar eləyəsiniz. Tutaq ki, P elementi daxilində başlıq kimi və yaxud da ki, digər paraqraflarda bunları istifadə eləyin. Yəni, həmin o mətndə, sizin səhifənin mətnində bu sözlər tez-tez təkrarlansın. Yenə deyirəm, mətndə keywords parametrinin məzmununda deyil. Məzmunda bir dəfə yazırsınız, kifayətdir. Yəni, bunlar mətnin özündə, yəni saytdə görünən, browserdən əks olunan, istifadəçi görən mətni oxuduğu zaman bu sözlərdən tez istifadə edin. Və çalışın onları altdan xətt çəkilmiş kimi və yaxud da ki, kursiv kimi, yəni i elementindən istifadə edin, bold elementindən istifadə edin ki, yəni payız qavitlər bunların əhəmiyyətini bilsinlər. Yəni, adi sıradan bir söz kimi yox, müəyyən bir məna kəsb etdiyini başa düşsünlər və indeksləşdirsinlər. Yəni, payız qavitlər bunlara fikir verir. Siz də bunlara fikir versəniz və səhifənizi düzgün yığsanız, inandırım sizə keywords də işləyəcək, description də işləyəcək və siz
axtarış sistemlərində axtarış verilərkən yüksək yerləri tuta biləcəksiniz. Yenə də deyirəm, su istifadə eləməyin. Əsas budur. Çünki axtarış sistemlərinin botları və robotları bir çox webmasterlərdən ağıllıdır. İndi isə keçək növbəti meta elementə. Bu document state elementidir. Contentində isə language deyil. Burada isə dinamik yazır. Dynamic state parametrinin dinamik xüsusiyyəti robotların saytda növbəti hərəkəti zamanı bu saytı yenidən ziyarət etməsi üçündür. Çünki saytın məzmunu dəyişə bilər. Yəni bunu göstərməklə siz bildirirsiniz ki, mənim saytım dinamikdir. Yəni hər zaman dəyişikliklər olunur və növbəti dəfə yenə gəl mənim səhifəmi indeksləşdir. Və robot gəlib bu meta tagi oxuyanda və artıq başa düşür ki, mən bu səhifəni indeksləşdirdikdən sonra müəyyən müddətdən sonra tutar indi o özlərinin tematikasından asılıdır, hansı müddətdən sonra yenə bu səhifəyə gələcəm və yenidən onu indeksləşdirəcəm. Çünki bir çox dəyişikliklər olacaq burada. Nə isə pozulacaq, nə isə əlavə olunacaq və ona görə bunun yenidən indeksləşdirilməsi vacib. Bunun digər məzmunu da vardır. Bu isə statikdir. Əlbəttə ki, bu artıq onu göstərir ki, bu web səhifə statikdir və necə yaradılıbsa ömür boyu da elə də qalacaq. Hər hansı bir prezentasiyadırsa ya da nə digər bir var, belə saytlar, statik saytlar çoxdur. Və bot gəlib bunu oxuyanda artıq başa düşür ki, mənim bu saytı indeksləşdirməyim, yəni gəldiyimin ilk və son günüdür. Bundan sonra mən bu sayta gəlməyəcəm. Yəni bu cür göstəriş verirsiniz. Bu tək nadir hallarda istifadə edilir və yaxud da ki, çalışın heç bunu istifadə eləmir. İndi isə keçək növbəti meta elementə. Bu resource type-dir. Contentini də yazar. Resource type parametri axtarış robotuna sənədin tipi haqqında məlumat verir. Bu çoxlu müxtəlif və fərqli təyinatlı səhifələrdən ibarət olan böyük saytlar üçün nəzərdə tutulur. Səhifə yalnız bir şərtlə indeksləşdirilir. Əgər bu parametrin göstəricisində document göstərilərsə. Sənədin tipində document yazılmasa, o zaman axtarış sistemləri onu indeksləşdirməyəcəkdir. İndi isə gəlin digər bir meta elementə baxaq. Bu, mənim ən sevdiyim meta elementlərdən biridir. Bu, revisit meta elementidir. Contentində isə rəqəmlər yazılır. İstədiyiniz rəqəmi yaza bilərsiniz. Revisit, yəni adından da gördüyünüz kimi yenidən ziyarət deməkdir. Bu, revisit sənədin yenidən indeksləşdirmə periodunu günlərlə göstərir. Yəni, bununla siz göstərirsiniz ki, bu parametr vasitəsilə axtarış robotunu, yəni 10 gündən sonra yenidən sizin səhifəni gəlib indeksləşdirmək üçün qayıtmağını təmin edirsiniz. Bu parametr sizin saytınız tez-tez yenilənirsə, o zaman tətbiq edilir. Lakin indiki saytların, yəni axtarış saytlarının əksəriyyəti web səhifənin skanlaşdırma tezliyini özləri müəyyən edir. Yəni bu elementin yazılıb-yazılmasına fikir vermirlər. Özləri period müəyyən edirlər və həmin o periyoddan sonra özləri gəlib sizin səhifəni yenidən indeksləşdirirlər. Və bu səbəbdən də çəkdim ki, bu tagin artıq əhəmiyyəti, yəni hər hansı bir mövcudluğu nəsə fayda verə bilsin. Yenə də deyirəm, insanlar o qədər ki, bundan su, bu cür gözəl meta elementlərdən su istifadə edirlər ki, artıq payskaviklər bunları nəzərə alınmır. Çünki inandırım sizə, revisiti yazır, çox səviyyəsiz bir saytdır və kontentində bir qeyd edir, hansı ki, o illərlə həmin o saytı gəlib axtarıb tapmır, ümumiyyətlə heç yeni məlumat yerləşdirmir, lakin hər gün o indeksləşdirməni aparılmasını təmin edir. Yəni, bu əvvəllər belə idi. Daha sonra payskaviklər də başa düşdü ki, bu artıq su istifadədir. Bir tutaq ki, 10 gün qeyd eləmişiksə, 10 gündən sonra gəlib görür ki, olduğu kimi qalıbsa, heç bir yenilik yoxdursa, dəyişiklik yoxdursa, əlavə yoxdursa, olduğu kimi qalıbsa və buranı yenidən çağırırsa artıq indeksləşdirmək üçün, bu artıq o deməkdir ki, həmin o saytın müəllifi bu meta elementdən su istifadə edir. Və bu cəhətdən də artıq bunlar payskaviklər bu cür meta elementlərdən istifadəsini ignor edirlər və onlardan imtina edirlər. Və özləri alternativ skanlaşdırma tezliyini ölçən və yaxud da ki, indeksasiyanı aparan özlərinin tematikasını özləri yaradırlar. Növbəti element robots elementidir. Robots parametri robotlara bir sıra göstərici əmrlər verir. Və bunun məzmunları da vardır. Bu məzmunlarda tutaq ki, indeks. Bu robota səhifəni indeksləşdirməyə göstəriş verir. Və yaxud da ki, bunun alternativ olaraq no index kimi məzmunu da mövcuddur. Yəni, gördüyünüz kimi bu səhifəni indeksləşdirməməyi göstəriş verir. Həmçinin burada follow göstərişində səhifədəki linklər
üzrə hərəkət edib həmin səhifələri də indeksləşdirməlidir. No follow etdikdə isə, yəni səhifədə, cari səhifədə olan linklərə fikir vermir və həmin o linklər üzrə gedib həmin o saytlar, səhifələri də indeksləşdirmir. Digər məzmun isə all. All qeyd etdikdə bu da avtomatik bütün nə varsa hamısı indeksləşdirilir. Non olduqda isə heç bir şey indeksləşdirilmir. Burada həmçinin siz bu cür də qeyd edə bilərsiniz. No index, ardınca vergül işarəsi qoyub follow qeyd edə bilərsiniz. Yəni bu nə deməkdir? Yəni cari səhifəni indeksləşdirmirsiniz, lakin səhifədə olan linkləri üzrə hərəkət edib həmin o linkləri indeksləşdirirsiniz. Bu o deməkdir. Və yaxud da ki, index follow eləsəniz, o zaman bu səhifədə, cari səhifədə indeksləşir və həmin cari səhifədə olan linklər üzrə də hərəkət edib həmin o səhifələrdə indeksləşdirməlisiniz. Yəni, name qrupuna daxil olan robot metateqi vasitəsilə siz bu cür göstərişlər verə bilərsiniz. Əlbəttə ki, Pascal axtarış saytlarının botları üçün nəzərdə tutulmuş bir meta elementdir. Həmçinin Google bot parametri də vardır. Yəni, bunu da qeyd edeyim, məlumatınız olsun deyə. Bu cür yazılır. Google bot contentində isə no archive yazılır. Bu parametr yalnız Google üçündür. Bu meta tag vasitəsilə siz Google-a sənədi indeksləşdirməməyi və yaxud da arxivləşdirməməyi əmrini verə bilirsiniz. Digər axtarış saytları bunu başa düşməyəcəkdir, ümumiyyətlə ignore edirlər. Beləliklə, bu dərsimizdə meta elementinin əhəmiyyətinə aydınlıq gətirdik. Bu elementlərin istifadəsi ola bilsin ki, hər zaman lazım və vacib olmayacaqdır. Lakin siz yenə də bu elementləri nə iş üçün yaradıqlarını və onların hesabına nə edə biləcəyini bildiniz. Siz bilməlisiniz ki, meta elementinin köməyi ilə siz axtarış sistemlərində öz saytınızı belə deyək də, rastqurtqa eləyə bilərsiniz. Bu meta teqlərin xüsusiyyətlərinin çoxu axtarış sistemlərində sizin saytın indeksasiyasına cavabdehliyindir. Yəni, bu çox vacib amildir. Belə ki, siz sayt yaradarkən saytın ziyarətçi sayının çox olmasını təmin etməyə çalışmalısınız. Bu işdə isə sizə meta elementi yardımcı olacaqdır. Robotlar internetdə hərəkət edərək, saytları ziyarət edərək yadda saxlayırlar. Hər bir axtarış sisteminin özünün, yəni robot proqramı var və o öz məntiqi axtarış metodu vardır. Yəni, fikir versəniz, müxtəlif axtarış saytlarında eyni sorğunu verdikdə müxtəlif nəticələr verir. Google-da eyni sözü Google-da da yazın, Yandex-da da yazın, Rambler-də də yazın. Adicə sizin səhifəniz müxtəlif səhifələrdə, müxtəlif pozisiyalarda çıxacaqdır. Həmçinin nəticələr də müxtəlif olacaqdır. Tutaq, Google 330 min verdisə, Yandex verə bilər 230 min və s. Yəni, hərəsinin özünün tematikası var. Hərəsi bir metodla işləyir. Ona görə də hər bir sayta, yəni axtarış sistemlərinə uyğun olaraq botları cəlb eləmək lazımdır. Yəni, botları elə eləmək lazımdır ki, sizin saytlarınızdan qaçmasın. Bunu eləmək üçün də sui istifadə eləməməlisiniz və ən əsası kodlaşmanı düzgün qeyd etməlisiniz. Əgər kodlaşmanı düzgün etmirsinizsə, o zaman sizin fikrinizdə formalaşır ki, nə keywords, nə description, ümumiyyətlə heç bir meta tag işləmir və onlar boş şeylərdir, yalandan onu yazmağı bizim vaxtımıza aparır və heç bir əhəmiyyəti yoxdur. Xeyr, bu belə deyil. Problem botlarda və yaxud da kodlarda, meta elementlərdə deyil. Problem sizin özünüzdədir. Düzgün yazmağı bacarmaq lazımdır. Beləliklə, bugünkü dərsimizi də yekunlaşdıraq. Bu dərsimizdə də meta elementlərlə tamamilə qurtardıq. Yenə də deyirəm, HTTP etkiyib browserlər üçün nəzərdə tutulub. Name isə axtarış saytları. Hər ikisinin böyük əhəmiyyəti vardır və bu elementlərə ciddi yanaşın. Çünki texniki cəhətdən bu iki qrupa daxil olan meta elementlər sizin saytınızın işləkliyini təmin eləmiş olur. Sağ olun, gələn dərslərimizə.